Salam əziz şagirdlər. Bugünkü mövzumuz dairənin sahəsi. Dairə nədir? Çevrə öz daxili hissəsi ilə birlikdə dairə adlanır. Çevrənin uzunluğu hansı düsturla hesablanır? Çevrənin uzunluğu C bərabərdir 2πr düsturu ilə hesablanır. Dairə ilə çevrənin fərqi nədir? Çevrənin sahəsi yoxdur. Dairənin isə sahəsi var. Bəs dairənin sahəsi necə hesablanır? Dairənin sahəsini müəyyən etmək üçün onu bərabər hissələrə, sektorlara bölürük. Və bu hissələri şəkildəki kimi ayıraq. Bölünən hissələr kiçildikcə sektorların sayı artır və alınmış fiqur düzbucaqlıya daha çox yaxınlaşır. Bu düzbucaqlının uzunluğunu C böl 2, yəni C bərabər 2πr olduğu üçün 2πr böl 2 bərabərdir πr yazırıq. Şəkildən göründüyü kimi, qırmızı rəngli hissə çevrənin uzunluğunun yarısına bərabərdir. Düz bucaqlının eni isə dairənin radiusuna bərabərdir. O zaman düz bucaqlının sayəsini tapmaq üçün uzunluğunu eninə vuracaq. Yəni, S bərabərdir πr vur r bərabərdir πr kvadratı. Dairənin sayəsi S bərabərdir πr kvadratı düsturu ilə hesablanır. Bildiyimiz kimi, diametr 2 radiusa bərabərdir. Yəni, radius diametrin yarısına bərabərdir. Bunu sahə düsturunda yerinə qoysaq, alar. S bərabərdir πr kvadratı. R'in yerine D bölü 2 yazacağız. O zaman düsturumuz pi vurulsun D kvadratı bölü 4 şeklinde olacak. Gəlin birinci nümunaya baxaq. Diametri 5 cm olan dairənin sayesini hesablayın. Bizə diametr verildiği için dairənin sayesinin diametrle əlaqəli düsturunu yazaq. S bərabərdir pi vurulsun D kvadratı bölü 4. Və verilənləri yerinə yazsa, S bərabərdir 3,14 vurulsun, 5-in kvadratı böl 4 bərabərdir 19,625 kvadrat santimetr. Gəlin ikinci nümunəyə baxaq. Radiusu 10 santimetr olan dairənin sayəsini hesablayın. İndi isə dairənin sahə düsturunu radiusla əlaqəli yazacaq. S bərabərdir pi r kvadratı. Və yerinə yazsaq verilənləri S bərabərdir 3,14 vur 10-un kvadratı, bərabərdir 3,14 vur 100, bərabərdir 314 kvadrat santimetr tapmış olarak. Nümunə 2. Şəkildə verilmiş dairələr bərabər sektorlara bölünmüşdür. Rənglənmiş sektorun sahəsini müəyyən edin. Göründüyü kimi, dairə 3 bərabər sektora bölünmüşdür. Rənglənmiş hissənin sayəsini tapmaq üçün öncə dairənin sayəsini tapıb 3-ə böləcək. Gəlin dairənin sayəsini tapaq. S bərabərdir πr kvadratı. Pi'nin yerinə 3,14, r-in yerinə 2,4 yazacağıq. 3,14 vurulsun 2,4-ün kvadratı. Bərabərdir 3,14 vurulsun 5,76 kvadrat santimetr bərabərdir 18,10864 kvadrat santimetr. Biz dairənin sahəsini tapmış olduq. İndi isə rənglənmiş sektorun sahəsini tapmaq üçün dairənin sahəsini 3-ə böləcəyik. 18,10864 bölü 3 bərabərdir 6,10888 kvadrat santimetr. İndi isə ikinci şəkilə baxaq. İkinci şəkildə dairəmiz 12 yerə bölünüb və 5 hissəsi rənglənib. Əvvəlcə gəlin dairənin sahəsini tapaq. S bərabərdir pi r kvadratı. Pi'nin yerinə 3,14, r-in yerinə isə 1,2 yazacaq. 3,14 vurulsun 1,2'nin kvadratı, bərabərdir 3,14 vurulsun 1,44 kvadrat santimetr, bərabərdir 4,10516 kvadrat santimetr.
İndi isə rənglənmiş hissəni tapmaq üçün sahəni 12-yə bölüb 5-ə vuracağıq. Yəni, ədədin 12-də 5 hissəsini tapmaq deməkdir. 4 tam 10.000-də 5216 kvadrat santimetr böl 12 vur 5 bərabərdir 1 tam 1.884 kvadrat santimetr tapmış olacaq. Gəlin nümunə 3-ə baxaq. Şəkildə verilmiş figurların rənglənmiş hissəsinin sahəsini tapın. Biz rənglənmiş hissənin sahəsini tapmaq üçün əvvəlcə böyük dairənin sahəsini tapmalı, sonra kiçik dairənin sahəsini tapmalı və böyük dairənin sahəsindən kiçik dairənin sahəsini çıxmalı. Gəlin, böyük dairənin sahəsini tapaq. S bərabərdir pi vur r kvadratı. S1, yəni böyük çevrənin sahəsi bərabərdir 3 tam 114 vur 5-in kvadratı bərabərdir 78 tam 15 kvadrat santimetr. Görürük ki, böyük dairənin radiusu 5 cm'dir. İndi isə gəlin, kiçik dairənin sahəsini hesablayaq. S2 bərabərdir 3 tam 114 vur 3-ün kvadratı bərabərdir 28 tam %26 kvadrat santimetr. Əgər böyük dairənin radiusu 5 cm, halqanın eni isə 2 cm olduğuna görə kiçik dairənin radiusu oldu 3. İndi isə halqanın sahəsini tapmaq üçün S bərabərdir S1 çıx S2, o da bərabərdir 78 tam 15 kvadrat santimetr çıx 28 tam 126 kvadrat santimetr bərabərdir 50 tam %24 kvadrat santimetr tapmış olacaq. B variantına baxaq. B variantında biz böyük dairəyə baxsaq yarım dairə görürük. Böyük dairənin diametri 8 cm'dir. Biz bilirik ki, dairənin sahəsi S bərabərdir. Pi vur R kvadratı düsturu ilə hesablanır. Gəlin, diametri tapaq. R bərabərdir 8 cm böl 2 bərabərdir 4 cm. Böyük dairənin sahəsini hesablayaq. S bərabərdir 3 tam 114 vur 4'ün kvadratı. Bərabərdir 50 tam 124 kvadrat santimetr. Biz şəkildə böyük dairənin yarısını görürük. Yəni 50 tam 124 kvadrat santimetr tam dairənin sahəsidir. Yarım dairənin sahəsini tapmaq üçün 50 tam 124 kvadrat santimetri 2-yə böləcəyik. 25 tam %12 kvadrat santimetr. İndi isə kiçik dairələrə baxaq. Kiçik dairənin diametri 2 santimetr. Deməli, radiusu 1 cm-dir və bu dairələr bir-birinə bərabərdir. Yarım dairə və yarım dairə. İkisi birlikdə bir tam dairə olacaq. Yəni, S bərabərdir 3 tam 114 vur 1-in kvadratı bərabərdir 3 tam 114 kvadrat cm-dir. İndi isə rənglənmiş hissənin sahəsini tapmaq üçün yarım dairənin sahəsindən kiçik dairələrin sahəsini çıxacaq. Yəni, S bərabərdir 25 tam %12 kvadrat santimetr, çıx 3 tam %14 kvadrat santimetr, bərabərdir 21 tam %98 kvadrat santimetr tapmış olacaq. Gəlin nümunə 4-ə baxaq. Şəkildə verilmiş kvadratın rənglənmiş hissəsinin sahəsini müəyyən edin. AB bərabərdir 7 mm. Şəkildə mərkəzi C nöqtəsində olan dairənin 4-də 1-i təsvir olunur. Əvvəlcə biz baxsaq, kvadratımızın tərəfi 7 mm-dir. Gəlin, kvadratın sahəsini hesablayaq. SABCD bərabərdir 7 mm vur 7 mm bərabərdir 49 kvadrat mm. Kvadratın sahəsini tapdıq. İndi isə gəlin, dairənin sahəsini hesablaya. Kvadratın tərəfi 7 mm'dir və bu bizim C çevrəsinin radiusuna bərabərdir. O zaman S bərabərdir pi vur R kvadratı bərabərdir 3 tam 114 vur 7-nin kvadratı bərabərdir 153 tam %86 kvadrat mm'dir. Tapdığımız bu sahə ümumi dairənin sahəsidir. Bizə isə dairənin 4-də 1-i lazımdır.
Yani 153 tam %86 kvadrat milimetre bölecek 4'e. Olacak 38 tam minde 465 kvadrat milimetre. Biz kvadratın sahesini bilirik ve dairenin 4'te 1'inin sahesini bilirik. Rengini hissenin sahesini tapmak için kvadratın sahesinden dairenin 4'te 1'inin sahesini çıkacağız. Yani 49 kvadrat milimetre çıx 38 tam minde 465 kvadrat milimetre beraberdir 10 tam minde 535 kvadrat milimetre tapmış olacak. Bugünkü dersimiz bu kadar uşaqlar. Dikkatinize göre teşekkür ederim. Növbəti derslerde görüşmek ümidiyle. Sağ olun, helalik.